Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin. Muhammedin ve alihi mehsusin bi taharetil ve tenzih. Amma ba'd. Bizim bugünkü bəhsimiz varlıq aləmindəki möhtəşəm nizam barəsində danışacağıq. Kainatın yaradılışından tutmuş ən xırda zərrəciklərin hərəkətinə qədər hər şeydə bir harmoniya, bir ahəng var. Həmin bu nizam-intizam heç də təsadüfi deyil. Uca Allahın sonsuz qüdrətinin və hikmətinin təzahürüdür. Hər birimiz bu nizamın bir parçasıyıq. Bədənimizdəki hüceyrələrdən tutmuş, ətrafımızdakı təbiyyətə qədər hər bir şey biri-biri ilə əlaqəlidir. Bu əlaqələr zənciri o qədər mürəkkəbdir ki, ən kiçik bir dəyişiklik belə böyük nəticələrə səbəb ola bilər. Ona görə də biz insan bədəninin mühüm orqanı olan beyin haqqında danışacağıq. Beyin kəllə qutusunun içərisində yerləşən kül rəngli mürəkkəb bir orqandır. O bədənimizin bir iradə mərkəzidir. Düşüncələrimizin, hisslərimizin, yəni bütün hərəkətimizin mənbəyidir. Beyin o qədər mürəkkəbdir ki, alimlər hələ də onun bütün sirlərini açmağa çalışırlar. Amma bir şey dəqiq bilirik ki, beyin olmadan biz heç bir şeyi əldə edə bilmərik. Nə danışa bilərik, nə eşidə bilərik, nə də ki, hərəkət edə bilərik. Beyin elə bil ki, xatirələrimizi, biliklərimizi, bacarıqlarımızı saxlayan bir xəzinədir. Ona görə də beynimizin nə qədər qiymətli olduğunu anlamaq üçün bir anlıq düşünək. Təsəvvür edin ki, bir qəza nəticəsində beyniniz zədələnib. Yəni bir qəza törümüsünüz, beyin zədələnib. Elə bir qəzadır ki, beyinə təsir eləyib. Siz bütün xatirələrinizi, biliklərinizi itirmisiniz. Yəni bütün nə bilirdinizsə itirmisiniz, xatırlaya bilmirsiniz. Bir anlıq düşünün ki, ailənizi, dostlarınızı, hətta özünüzü belə xatırlayıb tanıya bilmirsiniz. Həqiqətən də bu dəhşətli bir vəziyyət olardı. Sinir sistemi iki əsas hissədən ibarətdir. İradə sinir sistemi və qeyri-iradə sinir sistemi. İradə sinir sistemi bizim iradəmizlə idarə olunur, hərəkətlərimizə nəzarət edir. Misal verək ki, məsələ, mən əlimi qaldırmaq istəyirəmsə, yəni biz əlimizi qaldırmaq istəyiriksə, həmin bu sistem işə düşür. Həmin bu sistemi istifadə edir. Qeyri-iradə sinir sistemi isə bizim iradəmizdən asılı olmayan, avtomatik olaraq baş verən prosesləri idarə edir. Buna da misal verək ki, ürəyimizin döyünməsi, nəfəs almamız, həzm prosesi bu sistem sayəsində baş verir. Bu iki sistem birlikdə bədənimizin ahəngdar şəkildə fəaliyyət göstərməsini təmin edir. İradə sinir sistemi bizə ətrafımızla əlaqə qurmağa, hərəkət etməyə imkan verir. Qeyri-iradə sistemi isə daxili orqanlarımızın işini tənzimləyərək həyatımızı davam etdirməyə kömək eləyir. Yəni bizim orqanlarımızı nizamlayır. Unutmayaq ki, beyin bizim düşüncələrimizin, hisslərimizin, xatirələrimizin mənbəyidir. O bizə dünyanı dərk etməyə, öyrənməyə, qərarlar qəbul etməyə imkan verir. Beynin ən heyrətamiz hissələrdən biri şuurdur. Şuur bizim öz varlığımızı, ətrafımızda baş verənlərin fərqində olmağımızdır. Ətrafımızda nə baş verir, onların fərqində oluruq. Şuur bizi özümüzü dərk etməyə, başqaları ilə empatiya qurmağa, mənəvi dəyərləri anlamağa imkan verir. Digər bir heyrətamiz qabiliyyət isə iradədir. İradə bizim məqsədlərimizə çatmaq üçün göstərdiyimiz səydir. İradə bizi çətinliklərə sinə gəlməyə, maneələri aşmağa, özümüzü inkişaf etdirməyə kömək edir. Hafizə də beynin
ən qiymətli xəzinələrindən biridir. Hafizə bizim keçmiş təcrübələrimizi, biliklərimizi, xatirələrimizi saxlayır. Hafizə bizə öyrənməyə, inkişaf etdirməyə, gələcəyimizi planlaşdırmağa imkan verir. Və nəhayət dərk etmə qabiliyyəti bizə dünyanı anlamağa, məlumatları təhlil etməyə, problemləri həll etməyə kömək eləyir. Dərk etmə bizə yaradıcı olmağa, yeni fikirlər ortaya çıxartmağa, öz potensialımızı reallaşdırmağa imkan verir. Hətta alimlər beyin funksiyalarını öyrənmək üçün heyvanların müxtəlif beyin bölgələrini çıxarmaqla və ya zədələnməklə onların davranışları müşahidə edirlər. Bu üsul heyvanların davranışlarının beyin funksiyaları ilə necə əlaqəli olduğunu anlamağa kömək edir. Məsəl üçün, siçovulların beyinlərinin müəyyən hissələrini çıxartdıqda, onların labirintlərdə yolu tapmaq qabiliyyətləri itir. Bu, həmin beyin bölgələrinin yaddaş və öyrənmə ilə əlaqə olduğunu göstərir. Heyvanların da beyinləri olmasa, müəyyən bir beyinlərini çıxardanda heyvanlar da hətta nə edəcəyini dərk edə bilmirlər. Məsələn, bir göyərçinin beynini çıxardanda göyərçinin qabağına dən qoyurlar, müəyyən bir hissələr ki çıxır, dəngimə qabiliyyəti olmur onun. Düşünə bilmir o dəni yesin. Onu da gəlin bunu unutmayaq ki, yaddaşımızın itirilməsi 1 saatlıq olsa belə həyatımızı alt-üst eləyər. Təsəvvür edin ki, yuxudan oyanmısınız, son 1 saatı nə edəcəyinizi bilmirsiniz. Xatırlaya bilmirsiniz, mən nə edeyim? Düşünə bilmirsiniz. Bu insanda çaşqınlıq, narahatçılıq, həm də qorxu yarada bilər bu hadisə. Gündəlik işlərimizi görmək, insanlarla ünsiyyət qurmaq və hətta özümüzü idarə etmək belə çətinləşər. Yaddaş itkisi xüsusən də uzun müddətli olduqda insanın müstəqilliyini itirməsinə və başqalarından asılı vəziyyətdə düşməsinə səbəb ola bilər. Kainatda gördüyümüz hər şey, o cümlədən insan beyni, Allahın sonsuz elminin və qüdrətinin sübutudur. Öz-özünə heç nə yarana bilməz. Hər şeyin bir yaradıcısı olmalıdır. Bu yaradıcı isə Allah'dır. Amma yubdi'ul halqa thumma yu'idduhu və mən yurzuqukum minas-sama'i və ardi. İllahum ma'allah. Qul hatu burhanakum in kuntum sadiqin. Yoxsa məxluqatı yoxdan yaradan, sonra onu yenidən dirildən, qaytaran və sizə göydən və yerdən ruzu verən kəs. Heç Allahla yanaşı başqa bir tanrı mı var? De, əgər doğru deyirsinizsə, dəlillərinizi getirin. Bu ayə Allahın hər yerin yaradıcısı olduğunu və onunla yanaşı başqa bir tanrının olmadığını açıq şəkildə ifadə edir. İmam Cəfər Sadiq əleyhissalam belə buyurur: İnnallahu Teala xalaqal əşya'a minal adami və lavla iradatuhu lam yujad şey'un. Allah Teala hər şey yoxdan var etmişdir. Əgər onun iradəsi olmasaydı, heç bir şey vücuda gəlməzdi. Və fi enfusikum afala tubsirun. Sizin öz vücudunuzda Allahın əzəmət və qüdrətindən nişanələr var. Məgər görmürsünüz?